Azizim od yandırmaz, yar seni od yandırmaz. Azizim od yandırmaz, yar seni od yandırmaz. Ele ki sen yandırdın ay ceyran, leşvede od yandırmaz. Dalada çiçek ay güle batın, hamudan göçek ay güle batın, hamudan göçek ay güle batın. Hey. Allahu Ekber. Allahu Ekber. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Saray. Thank you.
Gel al, senin olsun. Saray yenine. Atan değil, pidiyo ay. Ay ki yumazlar. Aydın yanına. Sultan. Halin ağrımasın kızım. Allah aşkına. Ata sen tembelleşip aparırım, biraz gezdiririm, akşam kaydarım. Özünden mukayyet ol kızım, kurt çoktur. Saranı sultandan ayırabilen kurt hele anadan olmayıptır. Gülnarı sultandan ayırabilen kurt hele anadan olmayıptır. Gülnar, Gülnar, kaş olup göreydin ki özüme okşar, nece yadigar koyup gidipsen. Salam kızı, salam kızı, salam. Salam, salam. Salam. Yorulmuyorsan Aygün, sağ ol. Adı ne koyduksan? Sahan. Bu il su muştuluğunu tez atla getirecekler. Atam deyir bu hale teze yoldan yetişip. Gerek denizin ihtiramını saklasın. Yaxşı olan olsa gelen il musafiyeye gelebilir. Gelirsen gider? Yok. Ananın sancısı var, gerek ondan mukayyet olun. Sen git. Kudafir. Salam Saracan, atın mübarek olsun, çok güzeldi. Sağ ol ağ, bir şey. Nergis. Onunla git, tek olmasın. Olsun, işim kurtarsın, giderim. Aygün, sen onunla git, tek olmasın. Aygün'e zahmet olar, bizim Nergis onunla gider. Ey vay, dava bak şimdi. Ben özüm onunla giderim. Hayan olsun oğla. Ya? Hala yola düşürsen rey. Hem kızım de. Selam hem kızı, rakip istiysen ben geleyim. Aleyke selam, sen gel kişilerle müsabakı. Saradan kişisi. Hiç olmasa adamın selamına cevap verir. O biri hem kızım gül bizden küsüpler ki danışmak zahmetine de düşmesinler. Heh. Atam gül bilmeyipler hara gitsinler. Gel sultan aminin evine gelirdiler. Cehennem gelirdiler, pahılını görsen. Vuy! Can verirsen. Daha haya kalmayayım. Ahı biz de kız olmuşuk ha. Börkü başa koyan gerek börküne de bir yaraşa. Ağzımın sözünü bil Fizul. Ahı gelin kimdir Moğan çölünün marali? Bey kimdir kendimizin çobanı? Gel aşağı göreyim, gel ha! Haydi! Adam da adamdan savaşa.
semavi hediye, dünyanın bahalı kəbini, ana südünün dadı, gül reyhanın ətri. Ey suyun xaliqi, sən su müjdəsin verən, mən yox, kömək elə mənə. Sarayan inə. Sarayan inə. Bir dəfə də soruşmuşdun, bütöv ay. Sudan çıxmış ayın üzü, yumaq istəmir ki. Qabaq da bunu demişdin. Dumdurusu kimi bir şey var. Işıq, aydın, atam deyir, necabət. Sara! Sara! Salaman olur. Təəccüb edirəm. Salam, gördüm səni, tüt çapırdın. Yoxsa qurt görmüşdün? Yox, qurtdan da qorxmaram, bilirsən ki. Yadımda, əm oğlu, nə gözəl qurtdu. Niyə məni əm oğlu çağırırsan? Adamların hamısı əm oğlu, əm qızı ola bilərlər. Bacı qardaş ola bilərlər, qonşu ola bilərlər, yoldaş ola bilərlər. Sonra? Sonrasını daha Allah bilir. Anam demişdi müğəmpərlər yeridir. İndi bu sırrı başa düşdüm. Pəri ilə yer mələyisən ya da müğən göyünün ay ulduzu? Gözəl qızdır, yox? Bəli, xan. Gözəl qız, yəqin gözəldə adın var. Adın nədir? Atamın adı Sultan bəydir, amma oğlum da müğən elinin gözətçisi Aydın. Odlaq da o dağların arxası. Bugünkü ovumuz, ovçumuz oldu. Daha ovlamağa meylimiz yoxdur. Biz canını içində də yar əksi görmüşük, qafil olan nə anlayacaq can ləzzəti. Aslan. Aslan. Nə olur? Perişansan. Ruslarla savaşıbsan? Qoyun alver üstündə? Yox. Aşıq olmuşam. Mən onun kənizi olacağım ya o mənim? Salam atan. Salam xatın.
hele bu evin gelini olmağa layıqdır ya yok? Muğan gözellerindendir. Sultan beyin kızıdır. Sara? Güzeldir. Bu da mığanıların suyu. Sağlıkla. Bu il yağıntı yaxşıydı. Su boldu. Gəlirlər. Nələşi? Salam, mübarək olsun. Salam. Hoş gəlibsiz. Ağzınızı şirin eləyin. Buyurun. Bir baba, əmr eləmişdiniz bir gün gələn qulluğunuza. Mən də gəldim. Qoy su şükranası qurtarsın, sonra. Annın açıq, canın sağ olsun. Siz de Allah'ın amanında, ben de sizin kölgede. Sağ ol. Ay gün de gelip çıktı. Vay, yeceğim düştü. Allah seni öldürsün kız. Leçeyi, leçeyini saldı. Arzıma çattım. Biz boyun alverini danışmıştık. Böyle bilirim. Urdubat Hanı'nın tarafından hayırlı sözüm var. Han sizin kızlarınızdan birini görüp beğenip. Bilirsiniz ki han her tayfadan bir kız alar. Hala kimdir bu kız? Sultan Bey'in kızı. Acaba fergi de var. Hayır, bizim kızlarımız öz tayfamızındır. Sabah nene, salam. Salam kızım. Yorulmuyorsan, Allah senin anava rahmet edesin. Südü helalin olsun. Ruhi şad olsun. Bu da senin müştülüğün. Gel kızım. Annelere kim olsun? Sağ ol kızım, sağ ol. Gel kızım. Gel seni öpüm. Gel. Ne olur? Ne çayını ver Reyhan'a. Git görüm, yel apardı. Reyhan'daki kapta apardı. Amin oğludu. Elçiliğe'deki gelip. Resmimizdeki ayak altına koyabilmeliyiz. Mübarektir. Ah, adam anam birbirine savaştılar. Adam anamı vurdu. Gülüp gitti. Reyhan dedeş mübarektir. Git görüm. Niye şabaşı? Bir girdekan ağacı.
Hoşbaxt olasan. Mübarəkdir kızım. Mübarəkdir. İki koyun. İremli kuzu. İki tane de var. İki tane de var. İki koyun. Mülkümüz malımız çoğaldı haydi. Şimdi daha gel çöreye fikirleş oğlum. Benim de yanımda 5 koyunum var. Nimetiniz bol olsun. Gelinler, danışmıyorsam. Sultan Bey'in aydın bilseler, kanın öz boynu vardır. Tekçe koyun alışverişinden danışacak, bildiğin. Başa düştüm. Selam aleyküm. Aleyküm selam, aleyküm selam. Yorulmayasın. Sumuşluluğun mübarek olsun. Buyurun. Selam aleyküm. Ya Allah. Ya Allah. Bu çuha elin namusudur, servetidir. Sürüye, sürü saplarına mehbet çuhasıdır. Koruğun keşikçi paltarıdır. Herkes bunu giymeye layık değil. Kardeşinden sonra bu sene çatmalıdır. Han çobanlık çuhası sene mübarek olsun. O kara köyneyi de aynından çıkart. Gözlerim üstü. Allah seni saklasın. Gel oğlum. Mübarek olsun. Mübarek olsun. Sağ olun. Sağ olun. Mübarek olsun. Mübarek olsun. Sağ olun. Sağ olun. Mübarek olsun. Var olasın. Çok mübarek var olasın. Bu böyük vazifeni küçük bir layakata taşıdınız bir baba. Cesarettir. Layakatlısın sen. Bu kişi 2000 koyun istiyor. Bir defa gelmişti. Dedim geçsin, bugün gelsin. Bugün sen tasmim tutmalısın. Tasmim sizin? Cesarettir Pir Baba. Ancak yazacak bir kuzu da satmayacağım. Han bütün koyunları Ruslara satacağım. Bu da pulları. Fergi yoktur. Hana da satmaram. İndiki sözcülere satsın, hiç vak vermeren. Hele koy han çobanlık çuhası elinde otursun sonra. Hiç fergi yoktur. Elinde ya el üstte. Hoş geldin. Selam. Selam amoğlu. Han çobanlık çuhası mübarek ne olsun? Sumuşluluğu helalin olsun. Geçen yıl Sultan Bey'imin nakışlığı sizi ev dustağı eledi. Yaylaqda sizin yeriniz çok boş idi. Şükür Allah'a bu yıl halı yaxşıdır. Biz de elle olacağız. Köç yaşayışı için çok darıxıb. Köç yaşayışıyla eynidir. Çaylar kimi. Su gerek bir yerde kalmasın. Han çoban ne vaxt yollanacak? Sabah gün çıxan vaxtı. Gün çıxmasa da yollanacak. Gündüzümüzü aynen başlayarak. Gelin atama kömeğe. Sultanın sazını yaddan çıkarmayasın. Vuraydın başından. Bu kardeşinden de guldurdur. Yakşı. İşiz olmasın. Evlatlar deve kimi kinliyorlar. Yedi ayrı bir çadar tap. Değilsiz çobanla neyleyim. Gözü saranın dalıcaktır. Öldürün onu. Ancak tanımayasız. Necabetli bir kız, korkmaz. Dağda koç kimi, çölde aslan sayağı, evde hanımlar şiveli, ana kimi. Saraya değirsen koç. Ancak bizim elimizden ne gelir? O yukarıdaki her ne istese odur. Allah'a tavşırıram,
Sen de hala onu tek koymayasın. Beni de dueleyin. Xuda hafiz. Allah'ın amanında. Sarağın bize açlısız kalmasın. Abi, yavaş git, ben de yetişeyim. Sen ne için benim dağıma düşürsen? Ben yaylağa gidiyorum. Bak, ben neyim? Tek kalım. Ana ki var. Təbillən hara gəlirsən, köçünə yaqlaşa bilməzsən. Sən köçünən ayıraqsan, sənin təbilin mənimkindən alırdı ki. Hələ qayıt get. Oğlun yoldadır, Rustam. Balam, mən doğmayacağım ki, nəyə zordaysan. Sənə dedim qayıt. Gələsən, nefəsənə deyəm. Sara xanım, siz də xoş gəlibsiniz. Bəlkə bu yerlərə bir də gəlmədi. Sürüden küçük bir sürü de bizimdi. Gerek otlanacağı töylüye fikirleşek. Sürü, sürü hamınındır, bizim de var. Öz sürümüzü deyirəm, mənlən səninki. Şabaş olduk da, geçə şabaşda töydələrük. Gələn il quzular da artır. Adam olmaya şeyi sanamaz. Ya, varımız değil. Bir belə adam söz verir. Mənim qardaşımın adətidir. Yer altındakı yer almaları, ağaçdakı almaları, göydəki quşları, ulduzları sanayan. Sənə kimleri danışasan sırtıq? Özüm, baldızıyam ama. Mən ki razı deyildim. Hər qadı səndən geçir.
Bende ne günah var? Kısmet deliymiş. Allah isteyip ki yel bu ikisini birbirine yetirsin. Yel de esmeseydi ayrı bir oyun oynardın. Fecayir ey bizim eller, fecim var ey bu dağlarda, ey bu dağlarda. Her halen ey dehneylir ilham. Sen neye fikirleşsin? Benim fikrimde yeşil bir çöl var. Uşağınan dolu bir çöl. Otunan, emlik kuzinan dolu bir çöl. Güzel diyor. Yaşayış yanı bu. Ela bu? Ada, bana. Hala bilmirəm ne. Hiç bilmirəm de niye peygamberlerin çok iyi çobanıymış. Ben de bilmirəm. Ay güne fikirleşirdin. Sen kime? Yat uşağı. Ben gedirəm dağa xalqın amanatının yanına. Qasımı göndərirəm aşağı. Ben de gelim. Yani arvad uşağa mal qaraya fikirləşmək uşaq işi deyil. Mənə demə uşaq ağa. Mənə demə ağa uşaq. Çobanlar yorulmasın. Salam. Salam xan çoban. Salam xan çoban. Salam xan çoban. Salam aleyküm. Salam. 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 Yorulmayasınız. Ne haber? Elə bir haber yoktur. 7 tane kurt sürüye vurdu. Ancak tez peşmanladılar gittiler. Hele. Kuyruklarını bastılar, küreklerine kaçtılar. Senden korktular. Kaş gözüme heyran oldular. Kaşlar keman. Kirpikler oh. Elə niye salırsınız? Kurdun yüreği yoktur. Niye? Kurtlar da aşık olanlar. Bu ağayadır. Berek Allah. Bəs gəlin kurtların sağlığına ne çalaq? Kurtlar selamet olsun. Biz çobanların yuxusu yaparmasın. Bu günler biri de senin boynuma dolanan. Aygün çok yakışı kızdı. Kan çoban. Yaşayış bir alma kimindi. Kapa bilmesin daha elime gelmez. O içine baş başa koyma kapara. Ama ama kapsana ne olur kapara. Dokun kapara. Gel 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 gel. Salam oğlu. İtmişin var. Sultanı. Sultan Bey'i aktarırım. Sonra kuzuları kurt terasına aparır. Yadıma düştü. Her anın baktığına bir gözel düşer. Sen de tekçe benim aklıma düştü. Nazen de sevdim yadıma düştü. Sensiz kaldım üstüne çıktım bu sefer. Öptüm umru kimin gülşe lale. Sen vur. Korkma da.
Aratislanım. Canım çıksın, tanınmamış, tez olun gidek. Kimiydi? Koyun oğlusu, acınabı yoldaşı. Tanıdın? Onlar dayanmazlar, kaçarlar. Yine o yazma. Hey, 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 hey. Sana ne olsan çoban olmuşsan mübarek değil. Yusuf Ami selam. Ellerini ağrımasın. Sağ ol. Salam. Salam. Balman isti süt sana hayırdır. Sağ ol. Sultan Bey haradadır? Sürünün yanında. Ne vaxtan?
Dünenden beri. Siz yatandan sonra gitti. Ondan indiye necah yatmışam ben. Elə bir büyün səhər idi. Əcəb yuxu gördüm. Sel geldi. Obanı yuvup apardı. Su aydınlıktır. Ahar yaşayış bağışlar. Ya Allah. Sara, gözlə daşmasın. Göz üstə. Məni bağışlayın. Zəhmət verdi. Allah amanında. Yenə sir. Naçayı gözətdə yenə aparmasın. Yeli o qədər qovaram ki, yorulub onu boşlasın. Çarçı! Çarçı xan! Salam, xan çoban! Toyumuz var! Gözlər üstə! Bax bir xan çoban! Sən nə deyirsən, mənim toyumdur! Bu da sənin bəylik şalın! Bizi də toya çağırırsan ya yox! Qədəmin gözlər üstə! Keşkin gəldim, soyunlamışdım gəldim! Qonaqlar, xoş gəlibsiniz. Qapı açıqdır, buyurun. Sultan bəy əmi, dünənimlə büyünümü sən bilirsən, sabahımı Allah. Var yoxumdan da elimin xəbəri vardır. Ata kölgəsi başımda görməmişəm. Bir mənəm, bir də qoca bir anam. Həm anamın arzusudur, həm də özümün. Allahın əmridir, Peyğəmbərin rəsmi. Siz razı olsanız, istəyirəm ömrümün qalanın sarayla yaşayam. Sultan qızı üçün həm ata olub, həm ana. Qızım təkcə bir qız deyil. Yol yoldaşım, həmdəmim və evimin gözüdür. İcazə ver, özü ilə danışım. Ağzınızı şirinləriz və ürəyinizi aşığın sazına tapışıram. Mən indi qaydaram. Buradan nə xəbərdir? Yalla, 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 keç görün. Sara. Sara. Elçinin cavabını nə verim? Sultan bəyin ləyaqətli kürəkəni, birinci və sonuncu elçim, xan çoban. İnşallah toy çörəyi bişirək, ağbaxt olasın. Allah bərəkətini artırsın. Əlləri də armasın Hacər bibi. Sara xanım, gəlin xanım, bəyi gə-
girdim. Kıpkırmızı kızarmıştı bu alma kemin. Teze yadına düşmüştü ki bir az da utansın. Yazıklığım geldi ona. Yalan deyir. Özüm çadırın dalından eşitliyim. Sultan Beyemine deyirdi ki, benim arxam elim sensen. Senden icazə istəyirəm. Ömrümü qalanı sarayına yaşayayım. Düz deyir. Sultan Beyemin de dedi ki, olan iş deyil. Mən icazə vermirəm. Sen atıldın ortaya. Çin oxud. Dayan görün. Salam oğlu. Salam. Təzə çörək. Bərəkət. Yadındadır bir gün dedin. Bugün həm qızı, həm oğlu yox. Sonrasını Allah bilər. Bugün Allah kəlamı 14 məsum andı və düz çörək bizim aramızdadır. Xoşbəxtlik bin zəmanəti, xan çobanın sözü. Kəbinin də 100 kök qoyun və məhəbbət bulağının yanındakı günə baxan baxçası. Kəbinim üçün Allah kəlamı ilə xan çobanın sözü bəsimdir. Yaşayış yoldaşımın məhəbbəti, alaçığımızın xanı, xan çobanın sağlığı, xoşbəxtliğimizin zəmanəti. Təzə çörək. Allahın işini görürsən, Damla ilə Dəniz bir süfrə yerləşirlər. Suyun otayı Gürcistanda. Rəyatın gözəl babam pırındadır. Gözəl gözəl qızlar var. Allah yarsınına tapıldı. Mən istəmirəm xatın küsün. Sənin də ki bir ayağın otaydadır. Pul göndərirəm, görüm daha nədir. Bir elat qızı bizə yaraşar heç. Elə bilirsən bilmirəm, tanımıram. Qadir! Salam. Salam. Bu dağlar sənə nə deyir? Mən danışıram. Anamla, suyla, xan çobanla, dağla. Nə deyirsən? Xan çobanın uca boyu da sizin bu qarızdadır. Heç olub ki yüreğin ayrı bir yerde olsun. Bəli. Suda ki ana südüyle canıma yayılıp can ile bedenimden çıkacak. Sen necə? Torpaqda ki su özünde saklar. Thank you.
səni xoşbəxt edər. Allah xoşbəxt edər. Allah sənə eləyib pullarla dolu elə. Çoxların eləyən çox görməz. Amin. Allah mübarək edər. Dözün görüm, bə mənim bu süt pulumu kim verəcəkdi? Hə, kim deyil də? Sağ ol, sağ ol. Allah xoşbəxt edərsin. Allah var edər. Get oğlum, benim bağla gəl. Gəlin, gəlin, naz gəlin. İnciləri düz gəlin. Yedi oğul istəyirəm. Son beşiyi qız gəlin. Allah mübarək edər. Allah mübarək edər. Anam. Halı yaxşı deyil. Gözü yoldadır. Sən burada qal. Heç kimə də heç sat demə. Bəli, mən varam. Sağ oğlum, yol ağırdır. Salam getir. Aleyküm selam. Heç kimə deməyin, çünki olmaz. Gəlin xanım, xoş gətəndir. Xoş xəbər olasın. Sən də özünə müqayət ol. Xuda hafiz. Qayıdıram. Sən qayıdınca cismində ruhum olmayacaq. Bilirəm, ey vəfalıyarım. Bu neçə günü başıqal elə. Olsun. Sıldırımlara göz dikib buludları yaradana dərdimi söylərəm. Mən də su yaradandan səni soraqlaram. Səba nənəyə nə deyərsən? Deyərəm ana.
Saradan elçilik elədim, qəbul elədi, halalım oldu. Ay gəlir evi ışıqlandırsın. Mənim tərəfimdən ayaqlarını öp. Yol zumarıdır. Xuda hafiz. Allah amanında. Yaxşı ağlaydı. Sultan Bey'in alaçığı hansıdır? Hanım tarafından gelmişik. Oradır. Selamun aleyküm. Hoş geldin. Aleykümselam. Sultan Bey sensen? Bəli. Qonaq istəmirsən? Elə də açığının qapısı açı olar, buyurun. Mübarəkdir. Bu töhfələr, o dəvə qatarı və min tümən qızıl pul sizin xanla qohum olmağınız üçün. Böyük iftixardır, Sultan Bey. Yaxşı fikirlər. Yaş mən sənin yerin olurdum. Xanın qorxusundan heç kim cürət eləməz sizə bir söz desin. Bundan əlavə, elə bu ki xanla qohum olsan, yer, su, otlanacaq sahibi olarsan və ehtiramın hər bir muğanlıya ya ordubadlıya vacib olar. Sizin kürəkənizdəki elin obanın arxası və suyun qoruqçusu olacaq. Elat adamları arzu edir ki, kızın xana ya xanın oğluna versin. Bəy liyaqətli bir bəydir. Xana salam yetirin. Deyin ki, kızım Sara iki gündür elimizin xan çobanı ilə adaqlanıb. Sərin ayran ya kəhliyotu çayı içisiniz. Biz çox istərdik, qət sındıraq, şərbət içək. Nə eləmək, qismət icazə vermir. Sara mənim yanımda amanatdır. Xan Saranı oğluna istəyir. Əcəb. Gör nələr də göndərib onun üçün. Ancaq yazıq Sara, gərək uşaq saxlasın. Uşaq? Hansı uşaq? Bəy də, axı təzə sütdən ayrıblar. İsmət icazə vermir. Sara mənim yanımda amanatdır. İsmət xanın istəyidir. Qoy qızım məni görsün, sözün özü desin. Bu elə qızımın sözüdür. Siz də ayrı bir qız tapın. Xan oğlu üçün qız çoxdur. Xan Saranı özü üçün istəyir. Əhməd bəy. Sənin burada olmağın xanın sultana hörmət eləməsi üçündür. Hələ sənin bəy olmağına çox qalır. Sultan bəy, xan özü istəyir sənin kürəkənin olsun. Sən bunu yuxuda da görməzdin. Rizayət ver, işi qurtar. Ata icazə verirsən, buranın qoyunları da bilir ki, mən xan çobanın adaqlısıyam. Sizin xanınız rəiyyətindən necə xəbər yoxdur? Qonaqlar üçün sərin ayran ya da çay hazırdır. İçirlər gətirim, içməsələr xoş gəldilər. Elə salaçığının hürməti var. Dəvələri yaddan çıxmasın. Elhamdülillah. Əşhədü ən la ilahə illallah. Ana! Gərək gedəsən, sənin işin var. Gərək gedəsən. İcazə veririz, yedisinəcək qalın.
Çırağını ışıklandırım sevimsin. Çok güzel. Kala oğlum. Allah onu rahat eylesin. Allah sana. Harda sanaydın, anavın soyuq məzarı üstündə, ya qaranlıq evində? Ana, dur ayağa, moğan gəlini ağlayır sənə. Anava dedin, saradan elçilik eləmişəm, yoxsa ömrünün çırağı sönmüşdü? Bu gecə bədirlənmiş ay evi işıqlandırıb, gəlin evin adının mənası. Mənim evimin xanı, sənin torpağının üstündə nə edir? Ay Muğan elinin nəcabətli, dağının anası. Ağlama Muğan gəlini. Ağlama. Gidecek bilirəm. Harda sanaydı? Qadir. Bəli, Fahim. Salam, Fatan. Sabah akşam toy bəsatını hazır görün. Bəli. Qohumları çağırın. Baş üstə. Kəbin kəsəndən aşıqda hazır olsun. Thank you.
Ben de razı olsam saray özü razı olmaz. Ben de saranın rızası şart değil. Ben gelmişim saranı aparam. O gün 7 deve yüküyle geldim elçilik'e. Ama bugün uca sesle deyirem ki, ben saranı aparmağa gelmişim. 20 yıl müddetinde arvadım olup, ancak indi saranı isteyirem ki sumuşluğu getirir ve güzellik deve ve karda meşhurdur. Buna göre koşun çekmişim. Sen ondan danışmayın. Yoksa su imtina elemez. Ayağını çek namerdler yaltağı. Su imtina elemez. Muhabbet de koşun çekmez. Sen yalan deyirsen hilekar tülkü. Gece sürüye vuran kurt. Muhabbet müddeisi olup o başlarla elin namusunu garet elemeye gelipsen, bu yaramazlara koşun deyirsen. Başa düştüm ki bığların kişi bığı değil. Kişi olsaydın itler ve bir sultanın cengine gönderirdin. Koca kişiler de arvatları korkutmak için koşun çekip sen. Hanlıkta 100 senede aklın vardır. Bunları getirmişem sultanla çobanın ağlı başına gelsin. Yoksa saray için yok. Saray hanım için kevin kesen, aşık, yemek, şerbet hazırlamışam. Rızayet ver. Bu geceki toy yasa dönmesin. Ben dediğimi demişem. Ben de dediğimi demişem. Bu toyun arzusunu senin çirkin yüreğine koyarım. Tüfeğinizi yoklayın. Lanete gelmiş. Atamı öldürmeliyim. Saranı aparırım. Öldürün onu. Ben sizinle gelirim. Sara. Sara. Neyse. Ben gelirim, sen müntezir kal. Aydın yoldadır. Aydın yetiş, ben seni gözləyirəm. Bu suyu and içirəm. Səni aparmaq üçün qoşun çəkməmişəm. İlahi, ey suyun xaliqi, yalancılarla düşmənlərin suyu and içirlər. Səni and verirəm böyüklüyü və məni suya, dənizə qaytar, xilas elə. Yetiştik. Hoş gelip sen. Harda Salxan çoban. İlahi, alaçığımın hanını salamat yetir. Beni de bu nanecip hanın belasından kurtar.
Ey nəcib dağlar, aydınımı mənə yetirin. Yaman günümdür, gəl aydın, mən təkəm. Bax, bu divardan mənim mülküm başlanır, ta göz işləyəcəm. Bir gündən bu çayın suyu, kəndin bütün bağları, zəmləri, bulaqları sənin kəbinindir. Mübarəkin olsun. Sən mənim üçüncü arvadım, ancaq xanlığın birinci xanımı olacaqsan. Mənim kəbinim Allah kəlamı ilə xan çobanın sözüdür. Mülkümüz də Məhəbbət bulağının kənarındakı günə baxan baxçası. Bəylə gəlinin atı hazırdır, bir bax. Qonaqlar, kəlin kəsən, bu aşıqlar bizi güdürlər. Xanlığa daha bir şey qalmır. Aydınla çobanlar yoldadır. Biz öz alaçığımıza qayıdacağıq. Bu körpü xan körpüsüdür. Daha heç kimin əli sənə çatmaz. Onlar gəlincən sən mənim arvadım halalım olursan. Xoş yuxular. Şirin rolyalar oyaqlıqda da şirindir. Acı da olar. Kişi sənsə gözlə. Artıq danışırsan. Mən orada gözləyirəm. Görüm bir kişi dalıncan gəlir. Gəlməsələr öz ayağınla gələrsən. İstəmirəm əl ayağını bağlatdıram. Ayın ışığı, dualarım müstəcab oldu. Ay ana, suda vəfaya bəzənmiş bir hiclə görürəm. Eşqin dumduru pak bulağı kimi. Xilqət dənizinin səxavətində. İlahi, sənə, anama və aydına çatmaq üçün aşıb daşan bu çayın dalğaları ilə bağlaşmaqdan sonra çarəm yoxdur. Niyə gəlmədin aydın? Görürsən halını. Yox, gəlmədin görəsən. Sən salamat qal. Mən də can qurtarsam.